Bakı Nəqliyyat Agentliyinin əməkdaşları da koronavirus əleyhinə peyvənd olundu. Ümumilikdə 1600 nəfərdən artıq əməkdaşın vaksin olunması nəzərdə tutulub. Onlardan bir qismi artıq peyvəndin hər iki dozasını alıb. Əməkdaşlara Çin istehsalı olan Sinovac şirkətinin CoronaVac vaksini vurulur. Həyatı vacib sahə olaraq sərnişin daşımalarda fəaliyyətin təmin olunması, fasiləsizin təmin olunması ən vacib məsələlərdən biridir və bir ildən artıq davam edən pandemiya dövründə vaxtında həyata keçirilən, ardıcıl olaraq həyata keçirilən qabaqlayıcı tədbirlər nəticəsində həm ictimai nəqliyyatdan istifadə edən əhalinin sağlamlığının qorunması istiqamətində mühüm addımlar atılmışdır. Eyni zamanda ictimai nəqliyyatın fəaliyyətinin təmin olunmasına iştirak edən əməkdaşların, sürücülərin, dispetçerlərin və digər texniki personalın sağlamlığının qorunması istiqamətində çox mühüm tədbirlər həyata keçirilmişdir və bunun nəticəsidir ki, bir ildən artıq davam edən pandemiya dövründə hər hansı bir marşrut xəttinin məhz yoluxma səbəbindən tam olaraq dayandırılması və yaxud da hər hansı bir istehsalat bazasının yoluxma səbəbindən fəaliyyətinin tam olaraq dayandırılması kimi riskli bir hadisə ilə biz üz-üzə qalmamışıq. Vaksinasiya prosesini sürətləndirmək üçün təbib tərəfindən səyyar briqadalar təşkil olunmağa davam edir. Həmin briqadalar istər dövlət, istərsə də özəl qurumların müraciətləri əsasında təşkil olunur. Bugün Baku Bas MMC-nin və Bakı Nəqliyyat Agentliyinin əməkdaşları vaksinasiya prosesində iştirak edirlər. Gün ərzində Baku Bas və Bakı Nəqliyyat Agentliyinin əməkdaşlarından 200-250-yə yaxın nəfərin vaksinasiya prosesindən keçməsi planlaşdırılır. Qeyd edim ki, aprelin 2-sindən bugünə kimi 8000-ə yaxın insan səyyar briqadalar vasitəsilə vaksinasiyadan keçiblər və bu proses dövlət qurumlarından daxil olan müraciətlərə əsasən davam etdiriləcək. Qeyd edək ki, Azərbaycanda ümumilikdə 1 milyondan çox vaksin vurulub.